O, Sovyet İttifakı'nın sonuncu kahramanıydı. Alek Babak 24 yaşında Qarabağda dünyasını dəyişdi. Qəhrəmanlığın zirvəsinə ucaldı. Tutanda elə bir bəlkə Azərbaycanlıdır. Aparıb yolun içinə, yolun içində baxıb görüb ki, bu Rusdur. Orada gülləliyib, ondan sonra görülə bu Rusdur. Orada gülləliyib atdılar deyir. Ondan dolayı yazıq şeydir. Alek kənd sakinlərinin xatirəsində daim yaşayır. İlk dəfə Xəzər Xəbər onun doğulduğu yerə, Ukraynaya baş çəkdi. Salam aleyküm. Nəcəf. Yaxıncayış. Kakva. Yaşa. Valideynləri hələ də Priyatinsk rayonunun Viktoriya kəndində yaşayır. Qarlı bir qış günündə onları ziyarət edirik. Sadə görkəmi olan bu evdə bizi qarşılayırlar. Atası Yakov Andreyeviç və anası Nadejda İvanovna. Alek Babak esiri daxili qoşunlardan hərbiçisi kimi Qubatlı rayonuna sülhü qorumaq üçün göndərilmişdi. Son döyüş yeri rayonun yuxarı Cibikli kəndi oldu. Ermənilərin dinc əhaliyə qarşı hücumlarına səssiz qala bilmədi. Atası öz oğlunun onun yanına, Viktoriya kəndinə qayıtmasını istəyirdi. Çünki Qarabağ müharibəsinin nə qədər davam edəcəyi heç kimə bəlli deyildi. Alek Babak isə atasına yazdığı cavab məktubunda bildirir ki, ata, burada hamilə qadınlar belə öldürülür, bu vəhşiliyə qarşı necə biganə qala bilərəm deyə öz etiraz səsini yüksəldir. Rus dilinə başa düşmürəm. Nəsə dedi, mən anlamadım. Bu yanımızdakı qədirdə ona nəsə cavab verdim. Soruşdum nə demək istəyir, dedi ki, hamımız əsir düşəcəyik burada. Elə ayağa qalxdığı yerdə hamımız uzanmışıq, maşın yolu var, yolun ortasında. Ayağa qalxan kimi onu vurdular, oğlanı vurdular. Onu bu saatı burada ola canımı qurban verərəm. Sonuncu döyüş günü. 7 aprel 1991-ci ildə 70-dən çox erməniyə qarşı döyüşdü. Kənd sakinlərini erməni bəlasından xilas etdi. Xüsusi fədakarlıq göstərdi. Axırıncı gülləsinə kimi mübarizə apardı. Sonda əsir düşərək öldürüldü. Gülov götürdülər. Hə, dedi silahı at yerə. O silahı atdı. Əllərin qaldıranda, yuxarı qaldıranda bizdə bir oğlan var. İndi o əlildi. Həmən oğlan ermənini vurdu. Sonra Alik öz silahını götürdü. Arsaya düşəndə neçə nəfər idilər? Kim? Alık Gil? Bəli. Üç nəfər özdə ayrı-ayrı yerdə idi. Hətta onlar üç nəfər idilər. Üç nəfərlə ermənilər neçə nəfər idi? Ermənilər çox idi. Ermənilər hardasa 100-ə yaxın idi. BTR-lə gedən əsgərlər bir neçə dəqiqədən sonra, bir yarım saat, 40 dəqiqədən sonra onun meyidini gətirdilər. Həmin meyidi, mən qabaqdan da bunu Alek Babəki tanıyırdım. Həmin meyidi mən öz əllərimlə, öz xidməti maşınıma qoyub rayon mərkəzinə göndərdim. Valideynləri ilə Viktoriya kəndindəki qəbirini ziyarət edirik. Duyğulu anlar yaşanır. Людей местных жителей. Bir ata kimi nə istəyirsiniz burada? Конечно, трудно. Çətindir. İnsanlar qəm yeməsin deyə onları xilas etdi. Güllə ilə vurdular. Oğlumuz öldü, tənha qaldıq. Amma anası onu tək qoymayacaq. Hər gün yadımdadır. Oğlunuzu kim öldürdü? Azərbaycanlılar yox, ermənilər öldürdü. Onu pis adamlar güllələdi. Рассказывал нехорошие люди. Və yenə 22 ildən sonra ilk dəfə anası Nadejda xanım oğlunun xilas etdiyi qoruduğu kənd sakinləri ilə danışır. Xatirələr yenidən təzələnir, göz yaşlar axır həm Azərbaycanda, həm də Ukraynada. Спасибо, что помните нашего сына. Sağ olun ki, xatırlayırsınız. Təəssüf ki, belə oldu. Oğlum deyirdi ki, yerli cəmaat ona köməkli edir, süd qatıq verirdilər. Kənd cəmaatı ona razıdır, özə yandan çıxmaq dünyada. Belə sənin falan nə idi, bizim aramızdır. Cəmaatın balası yeri. Aleqin xilas etdiyi adamlar necə yaşayır indi? Yəni, nə bacısı var idi, nə qardaşı. Sadəcə tək övlad idi. Onu da sevə-sevə göndərdi. Sağ olun ki, xatırlayırsınız. Çox xoşdu bizə. Bu qədər vaxt keçdi, indi tanıyırıq sizi.
25 fevral Aliqin ad günüdür. Qəhrəmandan geriyə isə yaşadığı bu otaq, şəkilləri və məktubları qalıb. Anası Nadejda İvanovna oğlunun gəlin gətirəcəyi ümidi ilə bu otağı hazırlamışdı, amma qismət olmadı. Elə o vaxtdan bəri bu yataq otağında iki yastıq var. Biri Aliq üçün, digəri isə onun həyat yoldaşı üçün. Hörmətli mənim anam və atam, əzizlərim, narahat olmayın. Məndə hər şey yaxşıdır. Hər şey həmişəki kimi normaldır. Mən sizi necə də görmək istəyirəm. Möhkəm-möhkəm sizi qucaqlamaq və öpmək, uşaqlığımdakı kimi sənin nəvazişini hiss etmək, sənin çinində yatmaq istəyirəm, atacan. Bütün bu bədbəxtliklərdən, fanilikdən, çirkin hadisələrdən gizlənmək istəyirəm. İsti yorğun altında gizlənmək istəyirəm. Sənin incə zərif əllərinin altında, anacan, onlardan gizlənmək istəyirəm. Amma pisliklər isə əl çəkmədən bezdirirlər, bezdirirlər. Последний герой Советского Союза. Последний герой. Да, последний герой Советского Союза.